dəfəki videomda daha bir məşhur Azərbaycanlı aktris haqqında söhbət açacağım. Onun ölümündən sonra haqqında olmazın şayiələri, söz söhbətləri dolaşdı. Həmin aktrisa Azərbaycanın xalq artisti Gülşən Qurbanovadır. Onun ayaqlar altında qalan məzarını sizə göstərəcəm. Bu, Gülşən xanımın məzarıdır. Gördüyünüz kimi, məzar çox səliqəsiz bir vəziyyətdədir. Belə deyərdim ki, çox baxımsız şəraitdədir. Gülşən xanımın məzarının niyə baxımsız olması haqqında bir az sonra danışacağım. İndi isə Gülşən xanımın həyatına qısaca olsa bir nəzər salmaq istəyirəm. Gülşən Qurbanova 1950-ci ilin dekabr ayının 19-unda Bakıda məşhur Azərbaycan aktyoru Ağadadaş Qurbanovun ailəsində dünyaya göz açıb. Onlar ailədə iki uşaq olublar, Firəngiz və Gülşən. Bildiyimiz qədər Ağadadaş Qurbanov buna qədər bir dəfə evli olmuşdu. O, məşhur opera aktrisası Gülxar Həsənova ilə evli idi və bu evlilikdən onların Hamlet adında bir oğulları var idi. Hamlet Qurbanovu yəqin ki, tanımayan olmaz. Yəni, o çox bizim Azərbaycanın çox görkəmli bir aktyoru olub. Gülxar Həsənovadan ayrıldıqdan sonra Ağadadaş Qurbanov Kübra Nəbibəyova adlı bir qızla ailə həyatı qurur. Deməli, Kübra xanım həkim idi. Deməli, bu evlilikdən onların Firəngiz və Gülşən adlı iki övladı dünyaya gəlir. Firəngiz Qurbanova, Firəngiz xanım ixtisasca rəssamdır. Yəni, onu tanıyanlar bilir ki, o Azərbaycan multiplikasiya janrında olan filmlərdə quruluşçu rəssam kimi uzun illər fəaliyyət göstərib. Gülşən xanım isə aktrisa. Onun uşaqlıqdan aktris olmaq arzusu idi. Gülşən xanım atasının ölümü haqqında öz xatirələrində sonralar danışırdı ki, deməli 1965-ci ildə onlar Səlyan rayonunda qastrolda olarkən mehmanxanada yaşayırlar. Həmin gün deməli həyətdən, küçədən Stalinin portretini aparırdılar və Ağadadaş Qurbanovunda Stalinə çox böyük bir məhəbbəti, sevgisi olub. Və deməli Gülşən xanım qışqıraraq atasını çağırır. Onda Gülşən xanımın 15 yaşı vardı. Atasını çağırır ki, ata Stalinin şəklini aparırlar və Ağadadaş Qurbanov da deməli balkona çıxırlar. Balkon da köhnə olduğu üçün ağırlığa dözmür və ikinci mərtəbədən balkon çökür. Balkon çökür, Ağadadaş Qurbanov həmin hadisə yerində dünyasını dəyişir. Gülşən xanımın isə qolu sınır. Və Gülşən xanım sonralar həmişə peşmanlıq hissi keçirirdi ki, atasının ölümündə özünü təqsirli bilirdi. Yəni, o deyirdi ki, əgər mən atamı səsləməsəydim, yəni balkona, bu hadisə də baş verməyəcəkdi. Bu, əslində, bir əcəl idi, bir qədər idi. Yəni, bu olmalıydısa, deməli, baş verməliydi. Əslində, Ağadadaş Qurbanov həmin illərdə ağır xəstə idi. Onun qaraciyər sirozu diaqnozu qoyulmuşdu və o balkonda ölməsə belə bir neçə ay müddət, bir neçə müddət sonra artıq dünyasını dəyişəcəkdi. Yəni, həkimlər belə bir ona diaqnozu qoymuşdular. Həmin illərdə də Ağadadaş Qurbanov Arşın Malalan filmində çəkilirdi. Filmin son səhnəsinə, o toy səhnəsinə baxsaz görərsiniz ki, yəni filmdə bütün səhnələrdə Ağadadaş Qurbanov iştirak edib çəkilib, Soltan bəy rolunda. Amma son toy səhnəsində orada görəcəksiniz ki, aktyoru profildən çəkirlər. Yəni, o Ağadadaş Qurbanov deyil. Ağadadaş Qurbanov artıq dünyasının dəyişdiyinə görə onu əvəz edir. Yəni, başqa bir Əliyeydər Həsənzadə adında aktyor Ağadadaş Qurbanovu əvəz edir. Və həmin o rolda, o toy səhnəsində, son səhnədə Əliyeydər Həsənzadə çəkilib. Gülşən xanım Bakıdakı 175 nömrəli məktəbdə
təhsil alır. O bu məktəb haqqında danışanda həmişə uşaqlıq illəri, məktəb illəri haqqında danışanda həmişə kövrəlirdi. Daha sonra kitabxanaçılıq texnikumunu oxuyur. Ondan sonra onun arzusu ancaq istəyi, yəni uşaqlıqdan onun istəyi aktris olmaq idi. Və İncəsənət İnstitutunun aktyorluq fakültəsinə qəbul olur. Yəni həmin fakültəni bitirdikdən sonra 70-ci illərin sonlarında onu təyinatla Gənc Tamaşaçılar Teatrına göndərirlər və o ömrünün sonuna qədər, yəni 2006-cı ilə qədər bu teatrda fəaliyyət göstərib. Gülşən Qurbanova teatrda göstərdiyi xidmətlərə görə 1989-cu ildə Məktar Artist, 1998-ci ildə Xalq Artist adına layiq görülür. Teatrda işlədiyi dövrdə eyni zamanda aparıcı kimi də özünü sınayıb və uzun illər dövlət televiziyasında Gəlin Birlikdə Gülək adlı bir verilişi aparır. Deməli, verilişi onun tərəf müqabilləri Azər Mirzəyev və Yasin Qarayevlə birlikdə aparırdı. Daha sonra Aynes telekanalında Qaynar Qazan verilişini apardı. Bu məşhur, bu Gülşən Qurbanovaya daha da məşhurluq gətirdi. Mən deyərdim ki, o teatrda o bir dairə üzrə, misal üçün, əgər tanınırdısa, yəni həmişə teatra gedən insanlar onu tanıyırdısa, bir yaş kateqoriyasına aid olan insanlar, daha çox orta nəsil və yaşlı nəsil. Amma Aynes telekanalı onu bütün Azərbaycana tanıtdı. Qaynar Qazan verilişi ilə o daha da özünü insanlara sevdirdi. Aynes televiziyasından onu bildiyim qədər kanalın rəhbərliyi ilə münaqişəsi yarandı və inciyərək bu televiziyadan çıxıb getdi. Daha sonra Lider televiziyasında fəaliyyətini davam etdirdi. Eyni formatda olan verilişi apardı. Bu, Gülşən Qurbanovanın sonuncu iş yeri oldu. 2006-cı il noyabr ayının 17-sində cümə günü deməli veriliş bitir. Gülşən xanım hamı ilə sağollaşır və deyir ki, əgər sağ qalsam, birinci gün görüşərik. Çünki veriliş 5 gün efirdə olurdu. 6 bazar efirə çıxmırdı. 5-ci gün onun son çəkiliş günü olur və o sağollaşır, gedir. Bundan sonra həmin günü, axşamı Gülşən Qurbanova dünyasını dəyişir. Çoxları deyir ki, o yataqxanada ölüb. Amma bu düz deyil. Gülşən Qurbanovanın evi vardı, ata evi vardı. Onu satmışdı və başqa bir ev almışdı. Həmin evi təmir edirdi. Bu təmir müddətində o, rəfiqəsinin evində, Azadlıq Prospekti 70 ünvanında yaşadı və elə həmin ünvanda da dünyasını dəyişdi. Deməli, o artıq evə çatanda yolda özünü pis hiss etməyə başlayırdı. Onun, çünki buna qədər 2 dəfə infarkt keçirmişdi. Yolda özünü pis hiss edir, amma yenə də evə özünü çatdırır, qapını açır, içəri girir, görür ki, daha da vəziyyəti ağırlaşdı və balkona çıxır, orada balkonlar belə uzundur. Çıxır balkona, qonşusunu səsləyir. Qonşu görür, artıq Gülşən xanım özündə deyil, oturub aşağı balkonda. Qonşusu təcili yardım çağırır, amma həkimlər gələnə qədər Gülşən xanım artıq dünyasını dəyişmişdi. Gülşən xanımın şəxsi həyatına gəldikdə isə, o teatrda işlədiyi müddətdə Rüstəm adlı aktyorla ailə həyatı qurur. Deməli, Rüstəm Rus bölməsinin aktyoru idi. Onunla ailə qurur və bu evlilikdən onların Kəmalə adlı qızları dünyaya gəlir. Amma bu ailə uzun müddət davam edə bilmir. Çünki sonradan Rüstəmi Moskva teatrlarına dəvət edirlər və Rüstəm Moskvaya köçməli olur. Amma Gülşən xanım Bakını tərk etmək istəmir. Rüstəm ona nə qədər təklif etsə də Moskvaya gedək, orada, yəni o Moskva teatrlarında hansısa bir teatrında işə düzəldərəm işləyərsən, amma Gülşən xanım bundan imtina edir və beləliklə onlar ayrılırlar. Amma dost kimi ayrılırlar, yəni onların arasında düşmənçilik olmur. Daha sonra Mübariz Əlixanoğlu ilə ailə həyatı qurur və bu evlilik də uzun sürmür. Hansısa bir xoşa gəlməz hallara görə ailə dağılır. Ondan sonra Gülşən xanım heç vaxt ailə həyatı qurmur. Gülşən xanım dünyasını dəyişəndən sonra lap qısa bir müddətdə onun haqqında çox
şayələr dolaşmağa başladı. Hətta Gülşən xanımı çox ağır bir cinayətdə günahlandırırdılar. Onu təqsirli bilirdilər. Bu çox bir ağır bir cinayət, həm də xoşa gəlməz bir haldır. Güya ki onu həmin ölümündən bir müddət əvvəl onu istintaq orqanları axtarırdı və o bundan qorxaraq infarkt keçirdi. Yəni bunlar şayədir, belə bir şeylər olmuyor. Düzdür, Gülşən xanım şən, pozitiv, zarafatçıl deyib gülən qadın idi. Amma eyni zamanda da o sözü üzə deməyə bacarırdı. Belə deyək ki, həqiqəti yaş əski kimi insanın üzünə çırpırdı. Bu da ola bilsin ki, kimlərin xoşuna gəlməyib və buna görə, yəni bu səbəbdən Gülşən xanım haqqında olmazın şayələri yayılıb. Mən burada kimisə günahlandır, şəxsən kimisə yəni günahlandıra bilmərəm. Amma bu şayələr yalan idi. Bu olmuş onun haqqında danışılan, deyilən sözlər heç biri həqiqəti əks etdirmirdi. Gülşən xanımın bir də deyirlər ki, öləndən sonra onun məzarı açılıb. Bu da yalandır. Gülşən xanım dünyasını dəyişəndən sonra, daha doğrusu dəfn olunandan sonra bu məzar ikinci dəfə açılmayıb. Bu, ağ yalandır. Güya ki, məzarını açıb görüblər, kəfənini cırıb, üzünü cırmaqlayıb, yəni çıxmaq istəyib. Yəni bunlar yalandır, olmayıb belə bir şeylər. Gülşən xanım dəfn olunub və ikinci dəfə dəfindən sonra bu məzar açılmayıb. Və bir də onu demək istəyirəm ki, gördüyünüz, bax, bura yoldur, yol. Belə deyək də, cığır. İnsanlar burdan gəlib keçirlər, öz doğmalarının, yaxınlarının məzarını ziyarət edirlər. Yəni, bura yoldur. Gülşən xanımın, Azərbaycanın xalq artistinin belə bir yerdə dəfn olunması, bu, onu sevənlərin, yəni onu qəbul edə bilmirdi. Gülşən xanımın burada dəfn olunmasında Gənc Tamaşaçılar Teatrının o zamanki rəhbərliyinin də günahı az deyil. Mənim bildiyimə görə bunu mənə həmin teatrın aktyoru danışıb. Gülşən xanım dünyasını dəyişəndə teatrın rəhbərliyi Mədəniyyət Nazirliyinə zəng edir və onlara bildirir ki, Gülşən Qurbanova xalq artistidir və onun dəfnini təşkil etmək lazımdır Mədəniyyət Nazirliyi səviyyəsində. Amma Mədəniyyət Nazirliyində dəstəyi qaldıran həmin məsul şəxs belə bir söz deyir. Əşi, aparın, bir yer tapın, bastırın da. Və həmin o məsul şəxsin aparın, bir yer tapın, bastırın deyən dediyi həmin o yer, bax, demə buraymış. Niyə Gülşən xanıma ölümündən sonra belə biganə münasibət göstərildi? Onun haqqında, yəni ölüm haqqında gəzən şayələr ölümündən sonra haqqında. Ola bilsin ki, o şayələr onun sağlığında, yəni ölümünə yaxın olan illərdə də dolaşmağa başlayırdı. Yəni bu şayələr Gülşən xanımın, mən belə deyərdim ki, burada dəfn olunmasına, belə bir yerdə, yəni ayaq altında dəfn olunmasına gətirib çıxardır. Mədəniyyət Nazirliyində oturan həmin o şəxsin aparın bir yer tapın, bastırın da deməsindən sonra da teatrın rəhbərliyi bir hərəkət etmədi. Əslində, onları da başa düşmək olardı. Onlar istəmədi Mədəniyyət Nazirliyi ilə münaqişə yaratsın. Bu səbəbdən də elə onlar dediyi kimi bir yer tapın, bastırın və onlar da görünür bu yeri tapa bildilər. Ailəsi çox çalışdı. Yəni, bacısı da, qızı da çox çalışdılar ki, Gülşən xanımı Fəxri xiyabanda dəfn etsinlər. Amma bu mümkün olmadı. Çünki Fəxri xiyabanda dəfn olunması üçün ona birbaşa ən yuxarı səviyyədə icazə verilməlidir. Görünür ki, bu icazə verilmədi. Daha doğrusu, bu icazəni almağa cəhd göstərmədilər. Və Gülşən xanım burada köhnə qəbirsandıqda ayaq altında dəfn olundu. Bu videoya baxan bəzi insanlar düşünərlər ki, nə fərqi var, torpaqdır da, insan harada oldu, dəfn oluna bilər. Əlbəttə, torpağın fərqi yoxdur. Amma insanın
harada dəfn olmasının çox böyük fərqi var. O ki qaldı, Gülşən xanımın məzarının belə baxımsız olmasına mən bunu başa düşə bilmirəm. Gülşən xanımın bacısı var. Düzdür, onun ən azı 80 yaşlıdır, yaşlı bir qadındır. Gülşən xanımın qızı var. Yəni deyilənə görə o qızı ilə deməli Gülşən xanımın qızı ilə münasibətləri soyuq olub. Yəni bunun nə dərəcədə düzgün həqiqət olduğunu deyə bilmərəm. Amma bu ona səbəb gətirmir ki, Gülşən xanımın məzarı çirkli olsun, baxımsız olsun. Baxın. Yəni məzar belə deyək də hiss olunur ki, buranı ziyarət edən yoxdur. Mən yəni üzümü tutmaq istəyirəm o Gülşən xanım haqqında. Verişlər çəkiləndə o aktyorları, aktrisaları çağırırlar, onlar oturub ağız dolusu danışırlar, kövrələnlər də olur, hətta ağlayanları da olur. Üzümü tuturam onlara, bəs o verilişdə ağlayarkən heç Gülşən xanımın məzarı sənin yadına düşdümü? Fikirləşdimmi ki, gedim bəlkə Gülşən xanımın bir məzarını ziyarət edim. Bəlkə harasısa qopub, harasısa bir nəsə bir düzəltməyə bir ehtiyac olar, təmizləmək lazım o gələr. Yəni bunu düşündülərmi, düşünmədilərmi? Bunu nə qədər deyə bilmərəm. Amma gördüyünüz kimi məzar çox baxımsız vəziyyətdədir. Yəni Gülşən xanımın, Gülşən Qurbanovanın Gülşən Qurbanovaya layiq olmayan bir vəziyyətdədir bu məzar. Əslində mən Gülşən xanım haqqında çəkiliş etmək istəmirdim. Çünki onun haqqında çox məqalələr yazılıb, çox videolar çəkilib. İndi düz, yalan danışılıb. Çox danışılıb Gülşən xanım haqqında. Mən ona görə bu barədə video çəkmək istəmirdim. Amma buranı ki, belə çirkli görəndə yəni dözmədim. Yəni buranın baxımsız olması mənə belə bir deməli sövq təkan verdi ki, mən onun haqqında video çəkim və onu göstərim. Bəlkə o gözləri kör olan onun yaxınları, rəfiqələri, bəlkə gözləri açıldı. Bir dəfə də olsan gəlib Gülşən xanımın məzarını ziyarət etdilər. Bəlkə buranı təmizlədilər, yudular. İndi əlbəttə mən buranı təmizləyəcəm. Gəlmişkən buranı yəni belə çirkli qoyub gedə bilmərəm. Amma tək mənlə iş tamamlanmır. Gülşən xanımın teatrda ən yaxın, teatrda həm də həyatda deyə bilərəm ki, ən yaxın dostları Azər Mirzəyev və Yasin Qarayev olub. Azər müəllim dünyasını dəyişib. Yasin müəllim də inanıram ki, Yasin müəllim Gülşən xanımı tez-tez xatırlayır və bu məzarını ziyarət edir. Amma təkcə Yasin müəllimin gəlməyi ilə bu Gülşən xanımın ruhu şad olmur. Bura mütləq təmiz olmalıdır. Gəlmişkən buranı əlbəttə ki təmizləyəcəm. İndi əlimdən gələni edəcəm, buranı təmizləyəcəm. Baxın, yəni belə vəziyyətini və bir də daha sonra təmiz olan vəziyyətini sizə nümayiş etdirəcəm.
Biraz təngi nəfəs oldum. Amma gördüyünüz kimi Gülşən xanımın məzarını yudum. Tərtəmiz. Bacardığım qədər təmizlədim. Amma bura nə qədər var, nə vaxta qədər belə təmiz olacaq, baxımlı olacaq, bunu deyə bilmərəm. Amma yəqin ki, indiki bax bu dəqiqələrdə, bu saatlarda Gülşən xanımın ruhu şaddır. Əgər istəyirsinizsə, Gülşən xanımın həmişə ruhu şad olsun, onu həmişə xatırlayın, tez-tez xatırlayın. Əsasən də mən onun sənət yoldaşlarına üzümü tutmaq istəyirəm. Gülşən xanımı unutmayın. Yəni, insan yalnız sağlığında lazım olmur. Öləndən sonra da onunla bağlı olan xatirələr insanı həmişə, onu tanıyanların, yaxınlarının yaddaşında, xatirəsində həmişə yaşayır. Ona görə də Gülşən xanımı unutmayın. Onun məzarını, vaxtaşırı, heç olmasa demirəm, ayda bir dəfə. Yəni, imkanınız olduqca nə qədər, nə vaxt boş vaxtınız olur, Gülşən xanımın məzarını ziyarət edin. Bacarsaz təmizləyin, silin, süpürün. Fərqi yoxdur sizin neçə yaşınız var. 60, 70, 80. Əsas odur ki, bir mənəvi Gülşən xanıma olan sağlığında həmişə bir yerdə olduğunuz, bütün gününüz demək olar ki, bir yerdə keçən o insanlar, yəni sizin o mənəvi borcunuz var Gülşən xanıma. Və çalışın, nə qədər ki həyatdasınız, nə qədər sağısınız, Gülşən xanıma olan o mənəvi borcunuzu ödəyin. Mən, düzdür, Gülşən xanımı görmüşəm həyatda, amma onunla sizin qədər yaxın olmamışam. Amma bugün çalışdım ki, buranı təmizləyim. Görün, bundan qabaqki vəziyyət necə idi, indi isə tərtəmiz, təmiz vəziyyətə hala düşdü. Allah sənə rəhmət eləsin, Gülşən xanım. Allah səni unudanlara, səni yada salmayanlara insaf versin. Hələlik bu qədər.